bizim millət var ha. İraq yaxşılarından qoyundur. Bax qoyun. Bildiğin koyun. Eləmə Aygün, eləmə. Narahat olmayın da. Həmənki Aygün dör da. Həmənki Aygün dör. Sən ortalıqlarda qalanda gətirib sənə bitki çörək verirdilər. Gözün yaşı belə belə. Bu gün var ona pul atanın. Bəlkə də evində, bəlkə də sənə ki uşaq acdı. Ozan qardaş, mən sizə bir söz deyim. Bax bu sözü mən deyirəm. 5 gün gec, 5 gün tez. Geci tezi var. Həmin o aslan bu ay günə möhtac olmasa, deyəsən tu. Bax o vaxtı var. Bax bu sözü mən sizə deyirəm. Mənə yandıran nə deyir? Gəlib mənə burada tərifləyir. Gedib mənim arxamda dalımca danışır. Danışsın da, gör, sən özü onlara tay tutursan, ona tay tutursan. Yox, zaten mən olsa görən görüb, mənə burada millət görür ki, mən necə bir insanım. Məni kimsə görünə sana mən. Səndəyi tərbiyə, səndəyi qeyrət, səndəki vicdan, heç onun bəlkə də çıxmasın, nəsil kökündə yoxdur. Mən dünən də dedim, nümunəvi ailə saxlayan. Ozan müəllimlə İzzətli heç vaxt reklam eləməz. Kişi darvadını reklam eləyər, kişi darvadından çıxıb danışar. Bu çıxır oturdu TikToklarda Aygündən danışırdı, indi Aygündən pul istəyir. Mənim özümü tanıdığım adam var, öz yaxın biraz qohumluğu çatır mənə. O gedib cəmaatdan pul alanda deyir uşağım xəstədir. Uşaq top kimi deyir, qoz kimi deyir də. Axı ən hasab yolda variant yol oldu ki, uşağım xəstədir, ölümə yaxındadır. Nə hamı ürəyində mərhəmət olan insan gedib kömək eləyir. Mənim tanıdığım adam deyil. Gedir hamı ona uşağına görə pul atır. Niyə görə? Yəni uşaqdan istifadə eləmə də. Yəni öz uşağından balaca bir uşaqdan. Mən düşürəm. Aygün, mən çıxıram, başuza dönərəm. Eləmə, at bloka, neynir eləsin özü bilər. Sənə lazımdır. Salam. Akşama dərsənə gələcəyim. Allah çırdı. Orada kimsə nəsə yazanda deyirdi, onun adını burada çəkməyin. İndi nə yaxşı səndən pul istəyir. Demək bunda şərəf Aygün adam öldürən idi, Aygün adam kəsən idi, döyən idi, söyən idi. Aygünlə Kamili birləşdirdilər, şər atdılar, böhtən atdılar, çəkildilər, durdular qıraqda. Ay Aygün, mən sənə bir söz deyim, nəinki sən Aygün. Nəinki sən Aygün timsalında olan qadınlara deyirəm. Elə kişiləri bax, sizi kimi qadınlara möhtac qalsın. Bir Aygündən söhbət getmir. Bax beləsi, qadınlarını alçaldan, qadınlarını rəzil edən kişilər. Bax beləsi qadınlara, Aygün kimi timsalında olan qadınlara elə kişiləri möhtac qalsın. Yox, mənə bir nə çatmır. Aygün, bu xanımlar, o sənin var, ayağına gəlib düşməsə, deyərsən ki, sən heç nə. Mən elə kişiləri çox görmüşəm. Mənə bax, yəni elə kişilər o qədər oradan bu cəmiyyətdə işləyib mən görürəm. Xanımların başına günən ki, hansısa xanım gedib kişiyə əyilir, kilo xanımın başına. Əgər hansısa bir xanım gedib 700 bin insana görə yaşasa kilo xanımın başına. Aygün, nə əyilmə, qürurlu ol Aygün. Qızıl belə tökülsə, qabağıma mümkünatı yoxdur bundan sonra, geri dönüşü yoxdur. Ay sağ ol. Vaxtıyla sən yalvarırdın, göz yaş axıdırdın. Səni qarşılamadı da, yəni yaxında buraxmadı. İndi get o həyatın, o arvadın, o da sən. Aldığın Aygündən artıqdır güya. Geçsin zaman gəlindi işləsin. Aygün işləyib sağ baxacaq, sən arvadına baxmalıdır. Nə dədəbə borcu var? Oldu, sağ olun, başınıza dönün. Mən çıxıram, sözünüzə yaxşı. Hələl, Allah amandı, Allah amandı. Sağ olun. Nə yanıqlıdır? Həyatım, çox sağ ol, necəsən? Məni uşaqlar, mən indi də deyirəm, sizin kimi xətrinələri dəysin burada. Əgər bir xanım bir kişiyə görə əyilirsə kilo xanımın başına. Kişidir də kilo olsun. O kişinin başına ki, köhnə arvadından pul istəyir, ay qardaş. Köhnə arvadından pul istəyir bu. Hansı kişilikdən danışırlar? Mən sənə bilmirdim səndən pul istəmək. İndi sən dedin, mən səni indi bilmirəm. Mən dedim Ozan müəllimlə məsləhətləşib, nəsə olanda siz məsləhətləşəndə deyirsin, ya həyə ya yox da, bir hörmət kimi. Yox, mənim həqiqi başqa cür dedi, həqiqi fikrimdə başqa cür idi. Mənə də dedi ki, göndər, həkim aparıram, dedim yoxumdur.
Sonra dedi gedib oturacam canlıda pulu yığacam. Axşam da gəlib yazırlar mənim canımda uşağı olacaq. Uşaq cəhənnə olsun, cəhənnəmə olsun. Acun ahı yerdə qalmayacaq onsuz da. Özü düz eləmir ki, indidən uşaq olar. Bizim Yox, indidən milləti uşaq olur. bəzilərinin başı işləmir. Elə adama pul atırlar. Bəzilərinin başı işləmir deyəndə deyirəm, qoyun millət var axı. Var, qoyun var. Gəl bir dənə adam qoşaq bura ki, xəstədir. Görüm yığıb verəcəklər. Gəl məhkum bir nəfər qoşağın bura uşaqlar. Bir dənə xəstə adam qoşağın, bir dənə qazi, nəmə şəhid, ehtiyacı. Görüm kömək eləyəcəklər. Çox oldu burada bir dənə adam qaçan mənim betərimə dəyilər. Yox, bir araşdırın, eləyin, olmayan şeyi bunlara dəstək olurlar. O buydu Zahir müəllim, veşlərin yığdılar maşına, Zahir müəllim ona dəstək oldu ki, yazıqdır. Yazıqdır onlar. Heç bir adam xəstəyə pul atmır. Heç bir insan yetim, o qədər yetim uşaqlar var ki, atası, anası yoxdur. Gedib universitetdə oxuyur, ehtiyacı var. Görüm yığıb verə bilərlər. Heç o yığ görüm yığacaqlar o. O qədər şikast insanlar var, yazıq, əlil, arabada, ehtiyacı, əri, şikast, özü şikast, arabanın içinə falan. Görüm o yığıb pul verəcəklər, verməyəcəklər. Çünki bəziləri qoyundur. Təşəkkürlər. Babaşı. Bizim millət qınamayı hamısı onlardadır. Uşaqlar niyə xəstə uşaqlar niyə edirlər? Gələcəkdə onlar hansısa bir dövlət işində işləyəcək, hansısa bir təhsil olacaq. O qədər ehtiyacı olan qızlar var ki, get baləcək, uşaqdır, oğlandır. O gələcəkdə bəlkə də həkim olacaq, bəlkə də müəllim olacaq, bəlkə də hansısa bir yaxşı instituta girəcək, hansısa bizi keyfiyyətli insanlığı olacaq. Bu dünya rol oynayanların dünyası kişi. Dünya rol oynayanlardır. Haqqa, ədalətə yer yoxdur. Yox, yalandan danışmaq, yalandan demək, insanlar nə bilmir, nə deyib baş yaşayırlar. Biri kartın qoyur orada, deyir, Kapital Bankdan mənə pul atıblar, Kapital Bankımı ödəyə. Biri şey qoyur, deyir, uşağım doğacaq, bir dəqiqə çatdıra bilmir, şey. Biri kart qoyur ki, yıxılacam, nəməsə. Biri kart qoyur ki, 3-4 gündən sonra yıxılacam, 3-4 gündən sonra yıxılacam pilləkəndən. Bəlkə də yıxıldım, 3-4 günün qabaqcadan pulun yığır ki, pilləkəndən yıxılacam, qıçım qırılacaq, yalandan. Eləməzlər şey, yetim yesirə kömək eləyən yoxdur. Ancaq şey, əli olana, qolu olana. Qoymaydı, bahalı gələcək o. Bu dünya həqiqi deyənlərə yer yoxdur. Eşmira da deyir pul yığır. Nuray deyir. Eşmira da pul yığır. Belə də yaxşı elib qoy. Qoy qoyunlar geçsin atsın. Qoy qoyunlar var da burada İraq yaxşılarından. Qoy qoyunlar atsın. 17 yata qızıma baxa bilmirəm. Qızım 3 ildir xəstədir. Bu yeton satanlar da gəlir. Nə bir dənə Allahın gününü atmır ki, yalandan salam əleykum əleykum. Gələn kimi reklam edir. Yalandan gül atdı, heç olmasa yalandan əsəmimizi səndən çıxmayaq. Qadınsan da, sən necə sığışdırırsan ki, zəng elətdirirsən ki, keçmiş arvadıma mənə pul at, gözəlçəni həkimə aparaq. Hansı qeyrətdən, namusdan danışırlar onlar? Və deyir ki, mənim atam deyib ki, qız deyir, atam deyib, Kamili qəbul eləsə, bizlə qalsa, aslan axırıncı adamdır. Nə oldu bə? Uğraşdı. Etsin. Nə deyib yaşayırlar, mən bilmirəm də. Allah haqqı, mən qalacaq yerim olmadığına görə Ceyran xanım məni apardı, 15 gün qaldım. İzzət sağ olsun, izləyiciləri dəstək oldular, gəldim, indi şükür Allaha işim, gücüm, mən heç vaxt kart söhbəti ola bilməz. Mən gecəm gündüzüm ancaq işdədir. 15 manat qazanım,
Təkəm də. Çatmasa da cəhənnəmə ki, daha nə eləyər? Başqa ilacı yoxdur. Adama bir dəfə dəstək olarlar, 2 dəfə dəstək olarlar, uzağı 3 dəfə dəstək olarlar. 2 ildir mənlə dəstək istədi, hə. Nə bilim. Bir sən necədir? Adamın ürəyi ağrıyır, yazığı gəlir. Bədbaxt insandır. Nə bilim mən, uğraşdı, heç. Burada yazırsınız, bəziləri bir qeybət kimi yazırsınız. Uğraş da özünüz gedib, o yazanlar da gedib kömək eləyən. Kimsə kimsəyə məcbur eləyir ki, mənə pılar. Kimsə kimsəyə məcbur eləyir. Heç kəs eləmir. Ağlın varsa atma. Artırsansa danışma. Verirsənsə danışma. Burada kimsə gəlib deyib ki, nə olar, mənə pula tezlə. Başqa kimsə belə dirəməyib ki, mənə pulu atmalısan, yoxsa əzə edəcəm. Atma, ağlın var atma. Ağlın var, atırsansa danışma. Özüm baboş bilirsən ki, daxilən bunun həyatı belədir də. Baboş bu yoldadır. Bu yolun azı, baboş şeydədir. Qatarın reysini qaçırdı. Bu belədir, Allah bunu belə yaradır. Bu ancaq belə yaranır. Bu başa düşdü, bu belədir. Onu kimsə desöydə, qınasoqda, qınamasıqda, bunun tərsinədir, bunda şeydir. Motor deşik. Onu Allah elə yaradır. Yəni bu elə olub. Biz deyirik, hərdən hamımız əsəbləşirik ki, gedib, baboşa dəstək olanlar da baboş deyib yanım qabaqda. Adama deyirlər ki, olmur. Kimsə baboş şalvarı ki, mənədir. Hələ yemək yeyir, heç kəsi vecini almır. Hədiyyə atırlar o. Yəni o atan onu elə öz ağlındadır da, atır da. Onu da sevənləri var, onu da sevənləri. O da özünə görə Allah o ilə yaradır. Bu yarası, ondan varsın, neynəməlidir? Bundan soracağım. Ay gün mən çıxıram, əsəbləşirəm, Allah'ım olsun. Özündən bax, sən danış. Mənə elə həsrət qalasan, düşəsən dillərə. Ne bileyim ya, Allah hakkı bedbaxt insanlardı da. Ya Allah, çok sağ ol, teşekkür ederim. Salam Aygün xanım. Salam. Mən yetim sizlə baş-başa gəlim bura. Gəlməlisən də. 576 nəfər hara, 5 nəfər hara. Hələ bu az deyil, mən elə bir adam deyirəm, hələ bu azdır. Allah biraz da var eləsin. Hərdən qoşulursunuz? Xəzər rayonundan. Lap yaxşı. Bildiniz Xəzər rayon haradır? Yox, deyin bilək. Niyə deyirsin lap yaxşı? Deyin bilək də. Buzovna qəsəbəsindən. Day Allah qəbul eləsin. Birinci dəfə də sizi TikTok'da görürüm. Mən verişə çıxdığıma görə belə olur. Hansı verişə çıxmırsan? Mənə də çıxartdı ora. Olmaz. O aslan məsələsi. Aslanın ay günü. Aslanın ay günü. İşte çoxlu səbəbdir. Yox, hələ yox. Bir yarım saat. Hələ yarım saat. Hələ yoxdur. Hələ də mənim qəbuluma düşə bilmir. Sizlər soruşun da. Aslan haradadır bəs?
Aslan evlənib. Yok, sizin için açtım. Evdə deyil. İmkan. Ailə qurub. Düz sən. Ben mesela çok Üçüncü. Yok, Ay, nə xəyanətkar adamdır. hoş değil. Ay cavan uşaqdır, gəzməyə gədə gedirsiniz. Sən uşağı niyə gedirirsən uşağa boy? Özün ye. Harada deyir ki, sarımsaq. Hə, Zuzu, eşidirəm. Dayı, mənə sarımsağı niyə bilirsən? Bəlkə bir dənə qızla vurdu ki, gedək. Valla iş oldu, yarım çırak. Gedək kör oldu.